Xalq artisti Mələk xanım Eyyubovanın qızı Nəzrin Nəcəfova istirahətə yollanıb. Dizayner kimi fəaliyyət göstərən Nəzrin dincəlmək üçün qardaş ölkə Türkiyəni seçib. O, əvvəl İzmir şəhərinin Çeşmə bölgəsinə yollanıb, biraz orada qalıb istirahət edən Nəcəfova daha sonra Alaçatıya üst tutub. Nəzrin istirahətindən lentə alınan foto və videolarını aktiv istifadə etdiyi Instagram səhifəsində yayımlayıb. Onun bu paylaşımları sosial şəbəkə istifadəçiləri tərəfindən bəyənilərək marağa səbəb olub. Pakistanda rəsmi səfərdə olan Almaniyanın Xarici İşlər Naziri Annalena Baerbock koronavirusa yoluxub. Baerbock Pakistanda nahar zamanı dad duyğusunu itirdiyini hiss edib. Bunun ardınca onun koronavirus testi müsbət nəticə verib. Bu səbəbdən də Almaniya Xarici İşlər Nazirliyi rəhbərinin Yunanıstan və Türkiyəyə səfəri təxirə salınıb.